Hər kəsə salam. Gəlin bu gün sizlərlə əsl mövsümi çəng göbələk hazırlayaq. İşə kartofları doğramaqla başlayıram. Kartofu 4 hissəyə bölüb gördüyünüz ölçülərdə doğrayıram. Yağ əlavə etdiyimiz tavanı yaxşıca qızdırıb kartoflarımızı buraya əlavə edirik. Ara sıra qarışdıraraq qızartdığımız kartofların, qızardıqdan sonra üzərinə duz səpərik. Duzun əlavə edib qarışdırdıqdan sonra kartofları tavanın içərisindən götürüb bir kənara qoyuruq. 2 ədəd toyuq döşünü kartofun ölçülərinə uyğun bir ölçüdə doğrayırıq. Nə çox iri olmasın, nə də ki xırda. Tavaya yağ atıb qızdırırıq. Doğradığımız toyuq döşlərini isə bu yağın üzərinə əlavə edirik. Hər zaman ət bişirərkən söyləyirəm, bu səfər də deyim, ətlərinizi bu formada bişirərkən çalışın yağ isti olsun və qazda gürxodda olsun. Bu zaman ətin suyu öz daxilində qalır və yumşaq olur. Ətlər tamamilə yağa düşdükdən sonra üzərinə bir az duz əlavə edib, bunu da kartofların yanına, kənara qoyuruq. Növbə göbələklərdədir. Göbələklərin gördüyünüz kimi üzərinin qabığı artıq tündləşməyə başlayanların istəsəniz üzərinin qabığını soya bilərsiniz. Mən hamısını soymayacam, sadəcə üzəri çox tünd olanları soyacağam. Yerdə qalan üzəri açıq olanları isə soymağa ehtiyac yoxdur. Hmm. Təmizləyib yuduğum göbələkləri doğrayıram. Xırda olanları doğramağa ehtiyac yoxdur. İçlərində bir az iri olanlar var ki, onları da iki hissəyə bölürəm. Çünki göbələk onsuz da biçdikcə yığılan bir şeydir. Və sizlərə bunu da deyim ki, göbələyi bir çox ıı, dünyaca məşhur aşpazlar deyillər ki, yumaqla olmaz. Amma məlum məsələdir ki, göbələyin bitdiyi yerdə minbit torpaq olur və də çox peynli torpaq olur. Ona görə məcburuq yumağa. Amma yenə də bunu yuarkən çox suda saxlamayın. Çalışın tez bazar yuyun və götürün qıraqda suyu çəkilsin. Çünki göbələyin özünün suyu çoxdur. Doğradığımız göbələkləri az ev və toyuq bişirdiyimiz tavaya əlavə edirik. Bu tavanı yumağa lazım deyil, çünki toyuğun dadı da göbələklərə çıxır. Və bunu da deyim ki, göbələyi bişirən zaman əti necə bişirirsinizsə, yəni gür xodda isinmiş yağda göbələyi də o cür bişirin. O zaman göbələyin suyu daha az çıxır və rəngi açıq qalır. Mənim bişirəcəyəklərim göbələkdən görəcəksiniz ki, göbələyin rəngi nə qədər açıq olur. Yəni və ya hətta suyu nə qədər çox sıxsa, deməli göbələyin rəngi bir o qədər çox tündləşir. Mən göbələyi yuvarçandə diqqət edirəm ki, canlı suyu az çəksin bişirərkən də amma yenə də görürsüz də nə qədər su çıxır və üzərinə duzun səpib bişiririk. Suyu tam çəkildi. Deməli artıq göbələyərimiz hazırdır. Və burada da görürsüz göbələyimizin rəngi necə açıq düşüb. Bir baş soğanı dörd yerə bölərək nazik doğrayırıq və suyu çəkilən göbələklərin üzərinə əlavə edirik. Artıq tavanın qapağını bağlaya bilərik. Qapağı bağlayaq. Soğanlar da göbələklərlə birlikdə bişsin. Və arada siz elən bir bunun kefinə baxın. Acıb amma öz yerindən yeməy yemir. Əl quşu da axı, gərək əldə yesin. İşin cədini məndədir. Sağ əldə quş yədizdir, sol əl ilə tava qarışdır. Soğanla göbələklərimiz də bişdi. Deməli kartop və toyğun üzərinə əlavə edə bilərik. Bunların üzərinə qara istiot da əlavə edib yaxşıca qarışdırırıq. Və son olaraq tavanın altını söndürdükdən sonra kiçik bir dəstə doğranmış şüyüdü yeməyə əlavə edib qarışdırırıq. Və budur. Toyuqlu göbələk qovurmamız hazırdır. Görürsüz rəngi necə gözəl, açıq düşüb. Adamın iştahını açmağa elə bu görüntü də bəs eləyir. Hələ mə o ləzzət ətrini demirəm. Çox, çox ləzzətlidir. Mən onsuz da göbələk sevən biriyəm. Bu formada bişəndə ümumiyyətlə yox deyə bilmərəm. Ətrafdan tanıdıqlarım deyir ki, videolardan maraqlı, danışığıındır, əlafsız da bu sonda yeməyin dadına baxan zaman. Əgər siz də videomı bura qədər izlədinizsə, yorumlarda bir smayli qatın, görüm siz də videomuz sonu səbirsizliklə gözləyənlərdən siz. Və son olaraq videomə like atmağı, kanalıma abunə olub mənə dəstək verməyi isə unutmayın. Hazırlayacaq olan hər bir kəsə uş olsun. Hələlik.